101 saylı Göygöldaş Kəsən Dairə Seçki Komissiyasının məntəqə seçki komissiyalarının sədrləri və dairə seçki komissiyalarının üzvləri, katibləri üçün seminar keçirilir. 11 apreldə baş tutacaq prezident seçkilərində məntəqə seçki komissiyalarının nümayəndələrinin vəzifələri izah olunur. Seçici siyahıları ilə işin aparılması, seçki qabağı təşviqat şəraitinin yaradılması, seçki hüququ və onun təminatının qanunvericilik əsasları, səslərin hesablanması, nəticələrin rəsmiləşdirilməsi üçün də məntəqə seçki komissiyalarının vəzifələri, fəaliyyətləri başa salınır. Seminarda seçki dairəsi üzrə seçici siyahlarının dəqiqləşdirilməsi prosesinin yekunlaşdığı və Mərkəzi Seçki Komissiyasında təsdiq üçün təqdim olunduğu nəzərə çatdırılır. Yaxın bir iki gün ərzində isə seçki məcəlləsinin tələbinə uyğun olaraq, təqdimatına uyğun olaraq seçki sahəsi götürülüb məntəqə seçki komissiyalarına paylanacaqdır. Artıq bütün yoxlanılıb məntəqələr tərəfindən ilk dəfə səs verən seçicilər araşdırılıbdır. 80-100 yaşında seçicilər, demək ki, 100 yaşdan yuxarı seçicilər hər bir məntəqə üzrə artıq bu seçici siyasına vurulması üçün təsdiq olunubdur.